Müəlliflə tanışlıq. Sabir Əhmədli. Sabir Əhməd Azərbaycan ədəbiyyatının ən görkəmli nümayəndələrindəndir. Yazıcı əsərlərində xalqın taleyində baş verən acılı şirinli hadisələrin bədii təsvirini vermişdi. Onun əsərlərinin ana xəttini müasirlərimizin arzu və düşüncələri, mübarizələri təşkil edir. Sabir Əhmədli televiziya müxbirinə 75 yaşdan sonrakı həyatının arzularını belə anlatmışdı. Ürəyim düşmən torpağında qalan Qarabağım. Doğulduğum Cəbrail üçün nanə yarpağı kimi əsir. Ən böyük arzum doğma torpaqlarımızın azad olması. Cəbraildə ömrümün sonuna can yaşayıb onun torpağına qovuşmaqdır.